Dağda əsdilər, hələ azdıblar ha. Ötən gün Svanların azərbaycanlılara hücum etməsini əks etdirən görüntülər yayıldıqdan sonra Gürcüstanın digər azərbaycanlılar yaşayan rayonlarında da analoji qarşı durmalar baş verməkdədir. Var yaxşı amanlar ənəqlərdir. İso da burdadır, baba, baba. Bənə yox. Düz eləyirlər, musulmanlar ərəb yəxləyirlər. Yetər də nə, bəs deyim, bir belə də olmaz. Hayır.